Amerika Birleşmiş Devletleri Kongresi'nin Nümayəndələr Palatasının spikeri Respublikaçı Kevin McCarthy istifaya göndərilib. Qanunverici orqanın 216 üzvü McCarthy'nin vəzifədən kənarlaşdırılmasının lehinə, 210 üzvü əleyhinə səs verib. Səs vermə kongresmen Matt Gaetz'in təşəbbüsü ilə keçirilib. Buna McCarthy ilə Gaetz, eləcə də kongresin aşağı palatasının digər ultrasağ üzvləri arasında fikir ayrılıqları səbəb olub. Onlar McCarthy'nin federal qurumların maliyyələşməsi üçün demokratlarla razılığa gəlməsindən hiddətləniblər. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları tarixində ilk dəfədir ki, Nümayəndələr Palatasının spikeri istifaya göndərilir.